Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bir vacib xəbərimiz var, diqqətinizə çatdıracağıq. Təəssüflər olsun ki, cəmiyyətimizin bəlası olan narkotiklərlə bağlıdır bu xəbərimiz. Abşeron rayon polis idarəsinin əməkdaşları əməliyyat keçiriblər. Real əməliyyat görüntülər var, dəyərli izləyicilər. Xaricdəki narkotacirlərin səs yazıları var. Bunları sizlərə təqdim edəcəyik. Xəbəri diqqətinizə çatdıraq ilk öncə. Abşeron rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşları tərəfindən narkotiklərin qanunsuz dövriyyəsinə qarşı Xırdalan şəhəri, Masazır, Novxanı, Saray və digər qəsəbə ərazilərində silsilə əməliyyatlar keçirilib. Tədbirlər zamanı paytaxt sakinləri Əvəz Alışov, Rövşən Qurbanov, əvvəllər məhkum olunmuşlar Hacıəli İmanov, Orxan Bəliyev, Təbriz Cəfərov və Sərdar Əsgərov saxlanılıblar. Onlardan idarə etdikləri avtomobillərindən paytaxt və Abşeron rayonunun müxtəlif ünvanlarındakı mənzillərində 5 kilograma yaxın heroin, marixuana, metamfetamin və psixotrop tərkibli həblər aşkar olunaraq götürülüb. Araşdırma zamanı saxlanılan şəxslərin qeyri-qanuni yollarla İrandan ölkəmizə gətirilən narkotikləri satmaq məqsədi ilə əldə etdikləri müəyyən olunub. Xatırladaq ki, saxlanılan şəxslər narkotiklərin bir qisminin izini itirmək məqsədi ilə qəbristanlıqda məzardaşlarının yanında gizlətməkdən belə çəkinməyiblər. Faktla bağlı cinayət işləri başlanılıb, əməliyyat istintaq tədbirləri davam etdirilir. 70 dənə torpağı var, ha? Onu 100 dənə bağlarsan, yaxşı. Tez gəl götürsün, ha, bu ya. 5 kovladı, 5 daşdı. Bir dənə bunun yoxdur, patısı. Bu 2 dənə ünvandı. O 50 dənə ne deyirsən, əlimdə deyil. Onu hə, yox eləyim. At qoy gəlsin, at qoy gəlsin.